Salam, Lütfən Əmlak Agentliyi izləyiciləri, sizə Masazırda Yeni Bakı Yaşayış Kompleksində 7 mərtəbəli binanın 5-ci mərtəbəsində sahəsi 40 kvadrat metr olan 2 otağı düzəldilmiş, çox zövqlə təmir olunmuş, mükəmməl bölünmüş bir mənzili təqdim edirəm. Bura mənzilin dəhlizidir. Sanitar qovşağıdır. Bütün aksesuarlar təchiz olunub. Geniş sanitar qovşağı var. Bura mənzilimizin yatağıdır. Yataq dəsti rahatlıqla yerləşən yataq otağıdır. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağının baş hissəsində mətbəx yığılıb. Qarşıda gördüyünüz bağçadır. Yeni Bakı Yaşayış Kompleksi Masazırın brend komplekslərindən biridir. Demək olar birincisidir. Qaz, işıq, su, lift daimi. Ətrafda bütün yaşayış əhəmiyyətli infrastruktur var. Ətraflı məlumatı telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımızı bəyənməyi, abunə olmağı unutmayın.